Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətinin işğal altında olan Yasinovatiya şəhərində işğalçı Rus ordusunun silah-sursat anbarını artilleriya zərbəsi ilə məhv edib. Telegram kanallarında yayılan kadrlarda həmçinin işğalçı ordu üçün silah-sursat və digər döyüş ləvazimatlarının hərbi texnikanın daşındığı dəmir yolu xəttinin də artilleriya zərbəsi ilə sıradan çıxarıldığı görüntülənir. Sözü gedən görüntüləri təqdim edirik.